Siz en yüksek zirvede, asıl balabız zirveye yükseldi. Başı sağ olsun, vatan sağ olsun. Sağ ol, bu ne? Bayram be, bayrak olsun. Allah rahmet eylesin. Sağ ol, sağ ol. Sağ ol.
bayram adı. Sağ olun. Sen olsun. Sen benim teşekkür. Sağ olun. Bayram sağ olun. Anne de bayramı tutacaksın da. Sen sağ ol. Sen sağ ol. Başın sağ olsun ki böyle evlat getirmişsin. Kahraman sağ ol. Falan! Koruyucular! Doldur! At! Doldur! At! Doldur! At! Koruyucular ağla! Asa! Kaçan sağ olsun! Ben geldim izahına. Sinti abla aynı 27'sinden Noyabr ayının 10'una kimi 44 gün ərzində vətən müharibəsi baş verdi. Vətən müharibəsində Azərbaycanın əzəli, əbədi torpaqları Ali Baş Komandanımızın, İgid ordumuzun Azərbaycanın uzun illər düşmən taxtağı altında olan torpaqları mənfur düşməndən azad olundu. Azərbaycan ordusu şəhidlərimizin hamısına rəhmət diləyirəm. Onların ailələrinə baş sağlığı verirəm. Yaralanmış iqid oğullarımıza Allahdan şəfa diləyirəm. Təbii, Azərbaycanın bütün oğulları kimi qaxımızın da iqid oğulları bu vətən müharibəsində şücayət göstərmiş, qəhrəmanlıq göstərmiş, şəhidlik zirvəsinə yüksəlmişlər, qazi olmuşlar. Bugün biz şəhidlik zirvəsinə yüksəlmiş qardaşımız Ağayev Asəf Abidoğlunun son vida mərasiminə toplaşmışıq. Bugünkü son vida mərasimini, dəfin mərasimini açıq elan edirəm. Çıxış etmək üçün sözü şəhidimizin oxuduğu məktəbin direktor müavini Faiz Sofiyevə verirəm. Buyurun Faiz. Biz Asəfi o həqiqətən məktəbimizin vətənpərvər bir məzunlarından biriydi. Onun haqqında çox danışmaq olar. Amma bugün onun haqqında danışmaq həm çətindir, həm də qürur, həm də qürur hissi doğurur bizdə. Onun sosial şəbəkələrdə onun qəhrəmanlıqları haqqında videoları izləyəndə qəlbimiz fərəhlə dolur. Məktəbimiz həmişə onları xatırlayır, yada salır. İndən sonra da yada salacaq, xatırlayacaq. Şəhidimizin valideynlərinə baş sağlığı verirəm, məktəb rəhbərliyi kollektiv adından. Təşəkkür edirik ki, belə bir övlad yetişdiriblər və həmişə onların yanında olacaq. Bir daha sizə öz təşəkkürümüzü bildiririk, belə övlad yetişdirdiyinizdə. Kədərli, acılı bir gündür. Ancaq kədərli, acılı gün olmaqla biz bugün çox böyük qürurla, fəxrisilə şəhidimiz Asəfi dəfin etdi. Asəf bayaq da qeyd olundu. Hərbi forma əlinə geyindikdən sonra çox özünü iqid, cəsur və mərk kimi ikinci vətən müharibəsi başlayandan sonra Asəf müharibənin başlayan günündən son gününə qədər dayanmadan böyük şücayət göstərmiş və torpaqlar, işğal altında torpaqlarımızın azadlığı uğrunda öz canını fəda etmişdi. Lakin Asəfə qismət oldu, bugün şəhid olmaq. Biz bugün Asəflə fəxr edirik. Asəflə bir yerdə biz bugün qaxın şəhid olmuş bütün iqid oğlanlarla fəxr edirik. Bugün tüm mərasimdə Asəfin cəhbə yoldaşları, döyüş yoldaşları iştirak edir. Biz həm sizlərə fəxr edirik. Qazilərə Allah şəfa versin. Və bütün bu yolda şəhid olmuş bizim Azərbaycanın iqid oğlanların qarşısında baş əyirik. Onların valideynlərinə təşəkkür bilirik. Onların qarşısında baş əyirik. Ki onlar həyatı bu cür iqid oğlanlar böyüdü boyu başı çatdırıblar. Və bugünkü günü bu, abi, Allah sizə səbir versin. Sizə qarşınızı baş əyirik. Sən elə bilmədiyimi, sənin oğlun Asəf bugünkü günü elədi. Və Azərbaycan üç rəngi bayrağını işğal altında torpaqlar hər bir rayonda dağlandırdı. Maşallah, naxıra kimi. Halal olsun. Allah rəhmət eləsin. Bir daha başınız ciddilik tutmalısınız. Siz bugünkü belə iqid oğlun valideynisiniz. Bir daha Allah rəhmət eləsin. Sağ olun. Mən deyərdim, Şuşanın işğaldan azad olunması. Əfsanəvi bir Şuşa əməliyyatı bugün deyək ki, hərb tarixinə yazılan yeni səhifələrdən biridir və bugün də bir çox devlətlərin, ən iri devlətlərin hərbiçilərinin müzakirə mövzusuna çevrilib.
və oradakı Azərbaycan yiğidlərinin şücaəti, başarığı, vətən əzmi, qələbə əzmi bugün dillərdə danışılır və onların hamısını, deyək ki, çox təcrübəli hərbiçiləri, generalları ayrı-ayrı ölkələrdə bugün xidmət edən, onların da şok effekti yaratıb bizim bu cəngavər oğlanlarımızın şücaəti. Azərbaycan xalqı, hörmətli gələn bütün qaxıllarım, yaxınlarım, uzaqdan gələnlər, hər bir yerdən gələn Azərbaycan xalqı, hər birimizdən təşəkkür, minnətdar. Əvvəla şəhidlərimizin, valideynlərinin, anaların əllərinin, ataların əllərini öpürəm. Şəhidlərin qarşısında baş əyirəm. Heç vaxt yadımızdan çıxmayız, qazilərimizə şəfa diləyirəm. Qalan orduda xidmət edən cangavər ordumuzu xidmətçilərinə, o qəhrəmanlarına, döyüşçilərinə hamısına can sağlığı arzulayıb. Qazilərlə bir yerdə bir daha prezidentimizə minnətdarlıq bildirirəm. Ali baş komandamıza, Müsa Məlum şəxsən sizə təşəkkür, minnətdarlığımızı bildirir. Ailəmiz adına, öz adamımıza. Sağ olun, çox zəng gəliş çıxış elətdiyiniz üçün. Və bir daha Elnur qardaşıma xahiş edirəm, bir daha təşəkkür eləyək, nə ola? Elnur qardaşıma bir daha təşəkkür eləyək, nə ola? Elnur, sən nə söz olacaq? Asəflə bağlı deyilən sözlər. Aç. Çox sözlər var, kitab yazmaq var. Yəni, onu tanımağımı, uşaqlıqdan bilirdim. Onu tanımaq həqiqdən mənim üçün qürur vericidir. Siz sağ olun ki, elə bir övlad böyütmüşsünüz, boyu başa çatmışsınız. O vətən oğludur. O, hər kəsin qardaşıdır. Yəni, deyiləsi sözlərim çoxdur, amma elə şeylər var ki, ifadə edə bilmirəm sözlərimi. Yaxşı ki, o qardaşı tanımışıq. O vətən övladıdır. Təlimlərdə tutmuş, ta boya gibi bir yerdə yatırmışız, hər şey üçün. Əlbəttə.